Mən ölmədən əvvəl vətənim oldu məzarım, ərbab-ı zəka düşmənidir indi diyarım. Əbülfəz Elçibəyin də böyük xidməti var, Heydər Əliyevin də böyük xidməti var, İlham Əliyevin də xidməti var. Bunda xidmətlər böyük dövlətin inkişafında böyük xidmətlər var. Bunun hamı qeyd eləsin. Hansısa bir Azərbaycanlı, dedim, Rəsulzadəni başa düşməyə bilər, sevməyə bilər. Amma Azərbaycan vətəndaşı olan insan bilməlidir ki, Azərbaycan dövlətinin qurucusu budur. Məsələn, bugün səhər futboldan gəlmişəm. Amma dünən axşam üzgüçülükdən dədə-baba qaydası ilə Arşın Malalanda kimi məyibləndiriblər. Ümumiyyətlə, mən məzunluqla aram olmayıb. Və bugün də mənim siyasi fəaliyyətim nə hökumət yönlüdür, nə müxalifət yönlüdür. Hakimiyyət qorxursa elə hər yanda heykəlini çökər, burada yığışdırar, adını yığışdırar. Göndərməliyik, çıxartmalıyıq bir 10 min dənə Şamiyan portretini. Göndərməliyik adamlara ki, asın sinənizdən, asın evinizdən, asın dədənizin qəbrinin üstündən. Adam ola bilər, hörmət eləməzsən, qanmazsan, başa düşməzsən, anlamazsan ki, Rəsulzadə nədir. Ümumiyyətlə, futbol oynayanda çox çılğın oynayıram. Əvvəllər söyürdülər. Kimsə bir cinahda sən cəhbəçiydin, filan, niyə məclisdə təmsil olursan? Balam, mən sizin öhdəliyim yoxdur, mən milli məclisdə təmsil olunacaq. Mən xalq cəbhəsindən halallaşaraq çıxmışam. Yoxdur, o Molla Nəsrəddin hamamda gedir oxumağa, küp düzəldirlər, sonra səsi xoş gəlmir, onu döyürlər. İndi mən də qorxuram ki, səsim xoş gəlməyəz. Fazil Bey, ilk öncə sizin dostlarınızla, sizin yaxın olan insanlarla sizin barənizə soruşduq. İlk sözlər bu oldu, futbol dərsidir Fazil Mustafa. Dəlisi deməzdim, amma ümumiyyətlə, yəni, bu səmərəli vaxt keçirmək deyəndə tək futbol deyil hobbim. Yəni, basketbol da mən çox yaxşı oynayıram və imkanım olsa hər gün basketbol da oynayaram. Məsələn, bugün səhər futboldan gəlmişəm. Amma dünən axşam üzgüçülükdən, üzgüçülüyü də xoşlayıram. Ya məsələn, gündə bir 3-4 partiya şahmat oynamağı da xoşlayıram. Baxmayaraq, Ərəbistanda şeyx şahmatı haram buyurub, amma hesab edirəm ki, oynamaq lazımdır. Çünki düşüncəni, insanın düşüncəsini formada saxlayan, müəyyən dərəcədə daha həm siyasi, həm də həyat gedişlərini daha dərindən anlamaq üçün bu faydalı bir şeydir. Əldə etdiyim məlumata görə Milli Məclisdə boş vaxtlarınızda şahmat oynayırsınız. Kimlə oynayırsınız? Milli Məclisdə əslində boş vaxtımız çox olmur. Milli Məclisdə fasilədə olanda, bəzən bir yarım saat 45 dəqiqə vaxt olanda əsasən Qüdrət Həsənquliyevlə oynayıram. Sonra amma digər millət vəkilləri ilə də, Tahir Rzayev ilə də bəzən təsadüfən olur, birdən rastlaşanda oynayaraq, Azərb Adamovla. Bir neçə millət vəkilə belə bir şahmat təmasımız var. Amma əsasən Qüdrət Həsənquliyevlə, çox vaxt onun ofisində bəzən gedirəm, orada oynayırıq daha çox. Bəs futbolu hansı millət vəkilləri ilə oynayırsınız? Futbolu daha çox indi əvvəllər hamısı ilə oynayırdı. İndi onlar böyük əksəriyyət futbolu tərk elədilər. Biraz başqa işlərindən daha çox məşğul olmağa üstünlük verdilər. Axır vaxtlara qədər daha çox Adil Əliyevlə tez-tez bir yerdə oynayırdıq. O da yəni işi olmayanda gəlir. Amma mən daimi gedirəm, yəni Neftçinin bazasına daimi gedirəm. Orada əsasən keçmiş futbolçularla oynayıram. Millət vəkillərindən daha çox onlarla oynayıram. Deyirlər, futbolda uzanda qışqırırsınız komanda yoldaşlarınızın üstünə. Daha çox ərk etdiyiniz Zahid Orucu. Çox. Yox, Zahid Orucundan əvvəl oynayanda biraz qışqırmıram, sadəcə mən ümumiyyətlə futbol oynayanda çox çılğın oynayıram. Tək futbol deyil, basketbol, futbol. Uduzmağı xoşlamıram deyə komandanın bütün üzvlərinin məsuliyyətli və fədakar oynamasını tələb edirəm. Bəzən görürsən ki, kiminsə buna texniki imkanı çatmır. Buna baxmayaraq, mən bütün komandanı gərginliyi altında saxlayıram ki, qələbəyə qədər hamı oynasın və laqeydlik qətiyyən olmasın. Ona görə də udanda çox böyük bir rəqib komanda üçün böyük bir üzüntü olur. Yəni, bizim müəyyən dərəcədə onlara sataşmalarımız, onların zəif olduğu barədə tez-tez bir fikirlər səsləndirməyimiz onlar üçün çox üzücü olur. Amma özümüzlə məğlub olanda bizə qarşı eyni şeyi tətbiq edirlər. Fazil Bey, idmandan biraz uzaqlaşaq, ədəbiyyətə keçək. Ötən il sizin şeir və tərcümələrdən ibarət kitabınız çox olundu. Maraqlıdır, şeirləriniz daha çox hansı mövzudadır?
Açığı mən sizə deyim ki, bu mənim 30 il öncə yazdığım şeirlərdir. Yeni şeir yazmıram. Mən siyasətdə aktiv məşğul olandan sonra bunu düzgün hesab eləmədim ki, həm şeir, həm siyasət, ya da siyasətdə çox duyğusallaşmağı istəmirəm. Həyatda onsuz da insan duyğusaldır. Müəyyən kədərli hadisələrə acıyır, sevinçli hadisələrə sevinir. Amma siyasətdə biraz daha soyuqqanlı olma məcburiyyətindəsən, hadisələrə baxışın biraz daha o temperamentli olmalıdır. Ona görə də şeir bəlkə buna biraz mani olardı deyin, daha çox oxumaqla yaxud da gözəl şeiri əzbərləyib deməklə, əzbərdən deməklə zövq alıram. Aşıq olmaq biraz, ümumiyyətlə mən məcnunluqla aram olmayıb. Yəni, cəmiyyətdən kənara çıxa biləcək bir pozisiyada olmaq, bir formata düşməyə maraqlı olmamışam heç vaxt, sizi sevməmişəm. Hər halda həyat eşqi güclü olan insanlarda insana sevgi böyük olur. Məndə insana sevgi böyükdür və bu ola bilsin ki, bunun bir qismi anaya da köçür, ataya da köçür, valideynə də, bir qismi qadınına da köçür, bir qismi dostlarına da köçür. Ona görə də bütöv bir sevgini bir yerə paylaşmaq deyilən bir anlayış yoxdur. Yox, sevgi eləməmişəm. Sadəcə ailə həyatım sırf təsadüfə dayanır. Biraz da dədə-baba qaydası ilə arşın malalanda kimi məyibləndiriblər. Bugünkü prizmadan bir siyasətçi üçün Azərbaycan modelinə baxışda birinci parametr nədir? Birinci parametr təhlükəsizlik parametridir. Dövlətin qorunması. Demokratiya mənim üçün bugün ikinci mövqeyə keçən bir amildir. Yəni, bugünləri faktik olaraq dövlətin mövcud olub olmaması riski var. Bu risk də xaricdə, çevrəmizdə baş verən hadisələrlə bağlıdır. Və bir də bizim üzərimizdə hegemonluğu olan dövlətlərin ölkəmiz üzərində müəyyən təzyiqi ilə bağlıdır. Və bugün də mənim siyasi fəaliyyətim nə hökumət yönlüdür, nə müxalifət yönlüdür. Mənim bugünləri siyasətə baxışım sırf müstəqil, öz görüşlərini Azərbaycan cəmiyyətinə təbliğ eləyən bir siyasətçinin mövqeyidir. Əvvəllər söyürdülər. Kimsə bir cinahda sən cəhbəçiydin, filan, niyə məclisdə təmsil olursan? Balam, mən sizin öhdəliyim yoxdur, mən milli məclisdə təmsil olunacaq. Mən xalq cəbhəsindən halallaşaraq çıxmışam və sizin də o Əbülfəz Elçi bəyin yığdığı kapitaldan da heç nə götürməmişəm. Heç Əbülfəz bəyin adından da sizin qədər su istifadə eləmək, halbuki onun ən yaxın adam mən olmuşam. Bəzən mən Əbülfəz bəyində müəyyən fikirləri var, onu da tənqid eləməkdən çəkinmirəm. Amma ona dəyəri azaltmıram, ona sevgimi azaltmıram, onun böyüklüyünü mən şeyləmirəm, kiçik formata salmıram. Amma bugün elə fikir var ki, bu fikir irəlləmədi. Elə fikir var ki, bu cəmiyyətə bugünün üçün faydalı deyil. Nə baş verir? Hakimiyyət rəsusadəndən niyə bu qədər qorxur, niyə bu qədər qısqançlıqla yanaşır? Mən sizə bir şey deyim. Hakimiyyət rəsusadədən əslində qorxmur. Hakimiyyət rəsusadədən ilk bəlkə əvvəlki vaxtlarda biraz sanki Azərbaycan dövlət modelinin şərihliyi kimi baxırdılar ki, niyə bunu rəsusadəyə verir? Amma indi o yanaşma yoxdur. Bu ayrı-ayrı xırda məmurların öz təşəbbüsləridir. Bu təşəbbüslər nəyə görə deyirəm? Hakimiyyət qorxursa elə hər yanda heykəlini çökər, burada yığışdırar, adını yığışdırar, sərəncam verməz, nəyinə lazım ki? Hakimiyyət bunları eləyir. Biraz deyək ki, daha böyük, çox şeylər eləmək olar, eləmirlər. Etiraf eləyək. Rəsulzadənin adını daha çox əbədiləşdirmək olar, eləmirlər. Amma Rəsulzadənin adını silmək deyə də bir cəhdlər də yoxdur. Etiraf eləyək, bu yoxdur. Bir-iki adam eləyir, dünən mənim bir açıqlamam oldu ondan bağlı. Mən məsələn dedim ki, metronun rəisinə Şamiyanın şəklini göndərmək lazım, otağına vursun. Mən Mədəmir Rəsusadənin şəklini götürən, başına çuval keçirən Azərbaycanlı deyildi mi? Demək, hansısa bu istəyir ki, Rəsusadənin büstün yerinə Şamiyanın büstü olsun. Bu istəyir ki, Rəsusadənin şəklinin yerinə, barelifin yerinə Şamiyanın şəkli olsun. Bu istəyir, demək, bunu verək, bunu eləsin də. Ya bu Rəsulzadəni sevməmək deyə bizim, biz sevmək deyə bizim tələbimiz yoxdur ki. Biz deyirik ki, türkçənin bir sözü var, deyir, adama hörmət eləmirsən, makama hörmət elə. Adama ola bilər hörmət eləməzsən, qanmazsan, başa düşməzsən, anlamazsan ki, Rəsulzadə nədir. Amma makama hörmət elə. Makam bu dövlətin qurucusu makamıdır.
heç kim onun maştabda düşünerek bunu kəşf eləyə bilməzdi. İkinci dəfə hərbi xidmətə getməyim mənim əslində 38 yaşda göndərdilər. Əslində siyasətdən uzaqlaşdırma məqsədi ilə elədilər. Yəni hüquqi əsası yox idi. Heç bir hüquqi əsası yox idi və gözləyirdilər ki mən getməkdən imtina eləyəcəyəm. Amma mən də yəni hər halda siyasi tale deyilən bir şey var. Mən ona inanan adamım. Mən taledən heç vaxt qaçmamışam. Meyrin çox sevdiyim şeirlərdən biridir. Mən bir günəşəm yerdə yandır ləmatım. Şehrimdə parıldar duruyor çöhreyi zatım, yoxdur zərəri keçsə də fəqri ilə həyatım. Kim olduğumu bildirəcək çünki məmatım, fərdayı üfulumda bu qövm ağlayacaqdır, lakin gözümü dəstə əcəl bağlayacaqdır. Mən solmalıyam ta ki açılsın da baharım, mən sönməliyəm şəşələnsin də naharım, mən ölmədən əvvəl vətənim oldu məzarım, ərbab-ı zəka düşmənidir indi diyarım, söndükdə zəka əhli vətən ağlayacaqdır, göz incisi yaşlar o zaman parlayacaqdır. Yəni belə şeirlər çoxdur, bildiyim çox şeirlər var, amma son vaxtlar biraz o yaddaş bəlkə də biraz zəifləyər. Öz şeirlərindən də müəyyən qismini bilirəm. Öz şeirlərinə biraz çox yaddaşmışam. Bu maraqlı burasındadır ki, hərdən xanımım da məndən incəyir ki, mən bir dənə hələ şeir yazmamışam. Şeir oxumuşsunuz mu hiç olur? Şeir oxumuşam. Şeir oxumuşam, amma yazmamışam. O da deməkdir ki, elə şeir yazmamışamsa, demək, heç övladlarıma da yazmamışam. Deyirəm, elə hamınız mənim şeirlərimsiz, yazılmayan şeirlərimsiz. Nə gözəl. Fazil bəy, yəqin ki, sevdiyiniz mahnılar da var. Təklikdə qaldıq, xəlvətdə zümzüm etdiyiniz mahnılar var. Hansılardır? Yəqin ki, Aylaçın mahnısını çox sevərim. Çox kədəri mahnıdır. Mən həm onu oxuyanda, dinləyəndə həm bir sevgi melodiyası, həm də bir itirilmiş vətən duyğusu yaşayırsan. İkisini eyni anda yaşaya bilirsən. Yəni çox. Bir də ən çox dinlədiyim mahnı türk mahnısıdır. Burası muşdur, yol yoxuşdur, gedən gəlmiyor, əcəb nə işdir. Onu çox tez-tez dinləyərəm. Hətta maşınımda da var. Birdən yol gedəndə eləyəndə onu xüsusi bir demək bir neçə ifada yazdırmışam onu, bir neçə ifada dinləyərəm. Yəni yorulmaram. Sümzümə edirsiniz, hansı? Onu daha çox sümzümə edirəm. Burası muşdur, yol yoxuşdur, gedən gəlmiyor, əcəb nə işdir. Bu Yəmən elləri. Məclisdə, dosyanda oxumuşam. Dosyanda, səsim yoxdur. O Molla Nəsrəddin hamamda gedir oxumağa, küp düzəldirlər, sonra səsi xoş gəlmir, onu döyürlər. İndi mən də qorxuram ki, səsim xoş gəlməyən. Səsim çox yaxşı səsim yoxdur. Olsun, zümzümə. Biraz çətin olar. Yox, eləyəməyəcəm. Səsim xoşuma gəlmir. Amma melodiya olaraq daha çox şeir deməyi xoşlayıram. Məsələn, mən sevə-sevə dinləyirəm, saatlarla dinləyirəm Şövkət Ələkbərova. Mən Şövkət Ələkbərova bəlkə 20 il qabaq dərk eləməmişəm, 10 il qabaq dərk eləməmişəm. İndi mən onun həqiqətən vurğunuyam, zövq alıram. Mən indi dinləyirəm Oqtay Ağayevi, çox sevirəm. Çox möhtəşəm bir, Anatolu Qəniyevi. Yəni o müğənilər ki, onlar elə bir ki, dəyər verməmişik, qiymət verməmişik, ölüb gediblər və səs bizə təzdən onları qaytarıb ki, bu səs var idi axı, siz niyə unutdunuz bunu? Flora Kərimova, Flora nəhəngdir, Flora bütün dövrlərin yadda qalan bir obrazdır. Alim Qasımov, gözəl. Müəyyən, yəni elə normal bugünün müğənilərini də dinləyirəm, deyək ki, Röyanı dinləyirəm, yaxşı səsi var. Sonra Elnara Abdullayevanı dinləyəm. Bunlar hansı ki o Mənsum İbrahimovu dinləyirəm. Amma daha çox deyək ki, klassiklərə qayıdışım daha çoxdur. Dinpərəstsiz? Dinpərəst deyiləm. Əslində, amma dinin bütün qaydalarını sabit şəkildə yaşayıram uzun illərdir. Yəni, bir orucu buraxmaram, namazımı buraxmaram, gündəlik namazımı və bütün qurban rituallarını buraxmaram, həc ziyarətində də olmuşam. Yəni, hamısında daxilən o qaydaları pozmadan, amma dinə öz orijinal baxışı ilə yanaşan, dinin ehkam kimi qəbul eləməyən, hər bir məsələdə öz mühakiməmi birinci önə çəkən bir anlayışa sahibim.